Amerika'nın sesi radyosunun verdiği imkandan istifade ederek bugün Azerbaycan tarihinin en büyük günü olan 28 Mayıs'ta sizlere hitap ederim. 100 yıl süren Çar esaretinden sonra, bundan 35 yıl evvel Azerbaycan Şurayı Millisi, Azerbaycan Cumhuriyeti'nin istiklalini bütün dünyaya ilan etti. O tarihe kadar milliyet olarak varlığını ispat için mücadele eden Azerbaycan halkı, bu tarihten itibaren millet olarak bir devlet kurmuş, istiklalı olduğunda bütün mevcudiyeti de meydana atılmıştır. Medeni böyle bir tereke malik olan vatanımız, siyaset sahasında çok büyük ve değerli hamleler göstermiştir. Cevat Han'ın 1904'te Gence'deki şanlı gazası dillerde destandı. Ölmek var, ölmek yoktur. Bu, hakiki vatanperestlerin tebliğ ettikleri en mukaddes bir şiardır. 28 Mayıs 1918'de istiklal Azerbaycan, tarihinin tabii bir neticesini fikirden işe geçirirdi. Aynı zamanda o, zamaniye hakim olan etri böyük şiardan istifade edildi. Her millet, öz mukadderatını özü halletmeye selahiyet sağlar desturunca, halkın umumi rayına uyarak istiklalini ilan edildi. İstiklal ilanı üzerine kurulan Milli Azerbaycan Hükümeti, az zamanda memlekette çok büyük işler gördü. 100 yıldan beri askerlikten men edilen Azerbaycan'da bir ordu yarattı. Çarlık zamanında devlet idaresine yakın bırakılmayan Azerbaycanlılardan zabite ve emniyet kuvvetleri vücuda getirdi. Sosyal sahada esaslı islahata girişti. Kentçilere toprak verme için kanunlar hazırladı. Yerlilerin haklarını korumak için tedbirler aldı. Halbi öz ana dilinde okutmaya başladı. Türkçeni devletin resmi dili ilan etti. Orta ve âli mektepler açtı. Sufa demokratiyalar tipinde halk nümayendelerine cevapdeh bir hükümet usulü idareti yarattı. Hakimiyet millet meclisinin elindeydi. Parlamentten itimad almadıkça hiçbir hükümet iş başında kalabilmezdi. Memlekette tam bir azatlık vardı. O zaman, indi Sovyet zamanında olduğu gibi, terör denilen şeyden hiçbir eser yoktu. Şahsiler de, meskenler de emn ve emandaydı. Vatanın kapıları indi olduğu gibi bütün dünyaya kapalı değildi. Her Azerbaycanlı istediği zaman ara isterse giderdi. Komşu ve Avrupa devletleriyle dostluk münasebetleri tesis edilmişti. Bütün milletlerle alışveriş vardı. Bütün bunların neticesindeydi ki, Cumhuriyetimizin istiklali Avrupa devletleriyle Birleşik Amerika tarafından tanındı. Onları taklidden büyük küçük birçok devletler dahi istiklalimizi tanıdılar. Türk ve Müslüman dünyasının bu ilk cumhuriyetini kardeş ve komşu memleketler dahi tanıdılar. Türkiye ile İran, Azerbaycan'la münasebete geldiler. Aralarında dostluk ve kardeşlik muahideleri imzalandı. 12 Yanvar 1920 Cumhuriyet'in devletler tarafından tanınması günüydü. Bu günü Azerbaycan halkı candan bayram etti. Haklıydı. Bu hakikaten de büyük bir bayramdı. Çünkü bugünden itibaren Azerbaycan davası Rusya'nın bir iç meselesi olmaktan çıkmış, milletler arası bir mesele olmuştu. Dünya hakikatleriyle daha çok karşılaşmakta, hakkıyla batıl, yalanla doğru yüz yüze gelmektedir. Şüphesizdir ki bir gün hakikat parıldayacak, azatlık esasını, Birleşmiş Milletler prensipini ve insan haklarını tutan tarafta alıp gelecektir. Bu galibiyet güneşi, Kızıl İstiklal zulmü altında inleyen aziz vatanımızda 1918-28 Mayıs gibi yeniden doğacaktır. Buna katiyen şüphe etmeyiniz vatandaşlar. Üç renkli istiklal bayrağını göçlerinde gezdiren buradaki vatan ailesi bizlerden, orada her cüre korku ve tedbir altında kalpleri istiklal eşkiyle çırpınan azatlı ayrısı sizlere candan selamlar gönderir. 28 Mayıs
İstiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle eğilir ve her iki tarafı birleştiren milli bölüm hasreti şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Bəli, bir daha xoş görəcəyiz və hörmətə mətənlərimiz Böyük Məmmədəmin Rəsulzadənin çıxışı ilə bugünkü verilişimizi başladıq. Bilirsiniz ki, bugün 28 may 1918-ci ildə Azərbaycan Cumhuriyyətinin rəsmən elan olunduğu, yarandığı günün il dönümüdür. Təbrik deyirik bütün millətimizə, güneyli, quzeyli həmvətənlərimizə İstiqlaliyyət Bayramını hamıya təbrik deyib və qutlayırıq, şanlıq edirik və eyni zamanda bugünkü söhbətimiz də Böyük Məmməd Əmin Rəsulzadənin yaratdığı cümhuriyyətlə bağlı olacaq. Sayın Nəsib bəy Nəsibli ilə birlikdə bu söhbəti Nəsib bəy aparacaq, əlbəttə istifadə edəcək. Verilişimizin ikinci bölümündə isə cümhuriyyətlə bağlı həm də bir reportajımız var, onu yayacaq və söhbətimiz də olacaq, həm vətənlərimizdən də eşidəcək. İstiqlaliyyət və onun uğurları, müvəffəqiyyətləri, məmləkətə gətirdiyi xeyirləri bir çox, yəni günlərcə bu haqda danışmaq olar, amma az da olsa biz verilişimizin ikinci qismətində də yenə də bu haqda danışacağıq. Nəsib bəy, çox-çox təşəkkür edirik, yenə də bizimlə oldunuz. Keçən həftə təəssüflə biz sizin danışığınızdan istifadə edə bilmədik. Bilirsiniz ki, Güney Azərbaycanda çox önəmli bir gün idi. Onun üçün biz televizyonu açıq saxladıq, reportlar gəlsin və onları yaydıq və bugünə saxladıq keçən həftənin danışığının bir qismətini də bugün aparacaq. Eyni zamanda Nəsib bəy, sizin izninizlə mən bugün bir şad xəbəri də deyim ki, İbrahim Rəşidi və Mehdad Kərəmi bildiyimiz qədər bugün səhər çağı zindandan həbsdən azad olunublar. Azərbaycanın iki dəyərli evlatları İbrahim Rəşidi Xiyovdan və Mehdad Kərəmi Zəngandan Təbriz zindanından azad olunublar və bir çox milli faallar onların qarşılığına, onları qarşılamaq üçün həbsxananın qarşısına gediblər. Rejim isə qorxusundan onları aparıb şəhərin başqa yerində, terminalda azad edibdir. Ki, hər kəs, hər iki tərəf öz şəhərlərinə getsinlər. Milli faallarımız da bu xəbəri biləcək. Terminala gedib onları orada qarşılayıb və yola salıblar. İbrahim Rəşidi və Mehdad Kərəmi iki zindanda olan, həbsdə olan soydaşlarımızın azadlığını biz də təbrik deyirik böyük, bu böyük şəxsiyyətlərimizə. Nəsib bəy, çox-çox təşəkkürlə yenə də sizinlə birlikdəyik. Əgər izninizlə icazə varsa, biz elə 28 mayla başlayaq sözümüzü və yəni sizdən eşidək və 28 mayın tariximizdəki önəmi və bu haqda istərdim. Buyurun, sizdən eşidək. Yəqin ki, 28 mayla bağlı sizin də təbrikiniz, sözünüz var. Buyurun, eşidək sizdən. Əhməd bəy, hər vaxtınız xeyir olsun. Günas TV-nin o hörmətli seyircilərini də salamlayıram və əlbəttə ki, mən də bu təbriklərə qoşuluram sizi, Günas TV-nin o hörmətli mənsublarını və seyircilərini ürəkdən təbrik edirəm. Bu elə bir gündür ki, həqiqətən özünü dərk etmiş hər bir vətəndaşımız bu gündən fəxr eləməli, bu gündən öyrənməli və bugünün də o tarixi dərsləri var və o tarixi prosesi də elə beynində həkk elətdirməlidir. Çünki tarixdə ilk dəfə Azərbaycan adlı dövlətin yarandığı bir gündür, 28 may. Millətin ilk dəfə mən də müstəqil yaşamaq istəyirəm dediyi və buna layiq olduğunu sübut etdiyi bir gündür. Azərbaycan türklərinin millət olma əzmini göstərən bir gündür. Həqiqətən 28 may bizim çox sevdiyimiz, onunla qürur duyduğumuz bir gündür. Sovet dövrünü yaşayan o vətəndaşlarımız bilirlər, 28 mayı Azərbaycan tarixinə dair olan kitablarda, hətta böyük kitablarda belə gizlədiblər, çalışıblar ki, mümkün qədər
vətəndaş ondan xəbəri olmasın. 28 Mayıs'ı yaradan o insanların adı çəkilməsin. O ideyaların o izi tarixdən içsin. Və bir tabu qoymuşlar həmin 18-20-ci illər üzərində. Şükürlər olsun ki, o qaranlıq günlər keçdi və biz son illərdə bununla bağlı çoxlu əsərlərin ortaya çıxdığının şahidiyik və görürük ki, bu məsələlər artıq quzeydə vətəndaşın deməli, əl çatan səviyyədə ixtiyarına verildi. Yəni, istənilən şəxs bu məsələ ilə bağlı kifayət qədər informasiya ala bilər. Hərçənd ki, onu da deyim, bunu bu gün 18-20-ci illər o hadisələrlə bağlı əgər proseslər, hadisələr izlənibsə, onun hələ dəyərləndirilməsi, ondan daha vacibi isə onun dərk edilməsi hələ sahəsində hələ problemlərimiz var. Çünki bu son 20 ildə 28 apreli bu hökumət mexaniki olaraq 28 maya dəyişdi. 28 aprel metrosu, 28 aprel küçəsi oldu 28 may. Və vətəndaş da bu mexaniki dəyişməyin sıradan vətəndaş o qədər də fərqində deyil. Amma bu günü öyrənməli, bu gündən dərs almalı çox şeylərimiz hələ qabaqdadır. Bu keçən həftə biz 1905-1918-ci illər, yəni 28 may ərəfəsindən bağlı o söhbət etmək istəyirdik və bu 28 may birdən-birə ortaya çıxmadı. Elə o yəni bu istiqlal, bağımsızlıq Azərbaycan xalqına, onun quzey hissəsinə bir dəyər olaraq əlbəttə ki, bu həm də güneyin dəyəridir, ona bağışlanmadı. Və bu hansı proseslərdən gəlib keçdi? Əhməd bəy, əvvəl gəlin onunla bağlı bir söhbət eləyək. Bəli, və bizim tamaşaçıları da bu məsələlərlə bağlı yalnız şuar demək yox. Əlbəttə ki, özünü dərk eləyən vətəndaşdır, Günas TV-nin o tamaşaçısı və bu məsələlərlə qürur duyur, bunu bilirik. Amma daha öyrənilməli bu məsələləri qaldırmaq lazımdır, o problem məsələləri qaldırmaq dəvət eləyirəm. Biraz yəni söhbət xarakterində olsun, fikir mübadiləsi, alış-verişi xarakterində olsun. Niyə 1905-18-ci illər dövrü milli tariximiz üçün önəmlidir? Dediyim kimi, birinci önəmi odur ki, bu 28 maya, yəni Azərbaycanın dövlət müstəqilliyinə, milli istiqlalımıza şərait yaradan bir dövr idi, bir mərhələ idi və bu mərhələdə Azərbaycan xalqı çox ağır keçirdi, çox çətin keçirdi. Bilir ki, birinci erməni-türk ya erməni-müsəlman savaşı da ilə həmin dövrdə oldu, 5-6-7-ci illərdə əsasən. Bilir ki, bu dövr onlarla, yüzlərlə insanlarımız, vətəndaşlarımız da həlak oldu. Amma çox diqqət yetiriləsi bir dövrdür. 1905-1918-ci illər dövrü. Nə oldu? 1904-5-ci illər Rusiya-Japon müharibəsi idi, savaşı idi. Bunu tarix kitablarını oxuyanlar bilirlər və Rusiya məğlub oldu. Bu məğlubiyyətdən sonra Rusiyanın daxilində bir inqilabi partlayış oldu və siyasi həyatda bir liberallaşma, bir yumşama baş verdi. Çünki hakim rejim zəifləmişdi və bir sıra vədlərdə bulundu və 17 oktyabr manifesti deyilən bir sənət bəyannaməsini ortaya atdı. Burada bir sıra deməli, vədlər verdi, dediyimiz kimi. Bundan da qeyri-ruslar istifadə eləməyə çalışdılar. Yəni, mərkəzi hakimiyyət zəifləyəndə bundan təbii ki, istifadə eləmək lazım idi. Təbii ki,
Bir de bundan evvelki Həsən bəy Zardavi'nin o sərtliyi toxumlar cücərmişdi. Yeni bir ziyalı eliti yaranmışdı. Kaspi qəzeti çıxırdı, Rusça çıxırdı, amma bu dövrə uzun müddət Türkçə qəzetin çap olunmasına icazə vermirdi Çar hökuməti, Rusiya hökuməti və millətin səsi olaraq kütləvi informasiya vasitələrinin ehtiyac var idi. Onu biz Həsən bəy Zərdabinin o əkincisindən danışanda da demişdik, Günas TV ilə bağlı danışanda da demişdik və milli ziyalılar bu məsələni ilk növbədə irəli sürdülər və bu təşəbbüsdə bulundular. Ki bir milli orqan, özü də ana dilində bir milli orqan yarasında. Bunun da nəticəsində, bu təşəbbüsün nəticəsi olaraq Həyat qəzeti deməli Həyata başladı deməli öz həyatına. Baxmayaraq qısa müddətli bir dövr yaşadı, amma Həyat qəzeti həqiqətən Azərbaycan o qəzetçiliyində, Azərbaycan jurnalistikasında, Azərbaycan milli həyatında və milli ideologiyasında çox böyük iz qoyan bir qəzet oldu. Niyə mən bunu deyirəm? Çünki bu ziyalıları və oxumuş kəsimi maraqlandıran suallar orada ortaya qoyuldu. Və bu qəzetdə o əkinçidə deyildiyi kimi həyat, o zindəganlıq cəngi, o biz demişdik. Bu da dünya və həyatı meydanı cəng deməli hesab edirdi. Və yazırdı ki, qəzetəmizin əsl vəzifəsi millətimizi qələmlə müdafiə və bu yolda mücahidədir. Və bu mücadiləni də deməli bu mümkün daha doğrusu çıxdığı dövrdə apardı. Ən vacib məsələ 1905-18-ci illərin ən vacib məsələsi yenə də milli şuur məsələsi idi. Yenə də biz kimik məsələsi idi. Əvvəlki o verilişlərimizdə də demişdik, rəhmətlik Həsən bəy Zərdabinin və onun ətrafında olan gənc ziyalıların, Əhməd bəy Ağaoğlunu demişdik, Əli Mərdan bəy Topçubaşını dedik, Əli bəy Hüseynzadəni əlbəttə o qeyd etməmək mümkündür. Bəzi işləri oldu, fəaliyyətləri oldu, yazıları çıxdı, amma biz kimik sualı yenə də gündəmdə idi. Və ən böyük məsələ də Həyat qəzetinin bu idi. Baxın, oradan mən bir alıntı vermək istəyirəm. Həyat qəzetinin elə birinci nömrəsində yazır. Deyir ki, ancaq o qəbilə və o millət təriqi fəlah, yəni səadət yolcusu və nicatda olur ki, özünü tanıya. Yəni, hər qövm və millət öz qövmiyyətinə, lisanına, dininə, tarixinə, adət və əxlaqına vilhasil özünün bütün əhval-i maziyyə və hazirəsinə, hətta əhval-i atiyəsinə, yəni gələcəyinə kəsb-i vüquf eləməlidir. Yəni, bax, burada iki əsas komponent var. Birinci deyir ki, gərək özünü tanıya, bilə. Yəni, kimsən sən? Və keçmişini bilə. O birisi də o deyir ki, keçmişini bilə. Bir də gələcək əhval-i atiyəsinə deyir, kəsb-i vüquf eləməlidir. Yəni, gələcəyini də, əgər keçmişini bilirsə, özünü tanıyırsa, özünü kəşf eləyibsə, deməli, gələcəyini də görə bilər. Bu bizim güney üçün də, quzey üçün də, bugün belə çox aktual bir məsələdir. Çünki bu sahədə problemlərimiz, yəni özünü tanıma, özünü identifikasiya, milli kimlik məsələlərimiz qalır. Biz dəfələrlə bu məsələnin əhəmiyyətindən danışmışıq. Çünki böyüklərimiz bu məsələnin böyük önəmə mənsub olduğunu deyiblər və dünya elmi də bu məsələni deməli önə çəkir. Və burada da
Həyat qəzetində deyildiyi kimi və məqalənin müəllifi də Əli bəy Hüseynzadə idi. Deyir, o qəbilə və o millət təriqi fəla səadət yurtçusu ola bilər ki, özünü tanıyır. Əks təqdirdə onun inkişaf yoluna çıxmağı mümkün deyil. Əsas məsələlər yenə də təhsil məsələsidir. Bu dövrdə 1905-18-ci illərdə yəni millət quruculuğu həm də dövrüdür. Bu yalnız mətbuatla bağlı deyil, qəzetlərlə, o dərgilərlə bağlı deyil. Eyni zamanda Azərbaycanda teatr, musiqidə də çox böyük bir gəlişmə oldu. Bu dövr Azərbaycan deməli opera və operettanın əsası qoyuldu. Üzeyir bəy Hacıbəyli rəhmətlik deməli o bir-birinin ardınca bu operalarını yazdı. Yəni Arşın Mallan həmin dövrdə meydana çıxdı. Olmasın bu olsun. Məşribat həmin dövrdə çıxdı. Başlayın. Mədəniyyət sahəsində olan bu milli intiba ideologiya sahəsində də özünü göstərdi. Bunun birinci məsələsini biz dedik. Dedik ki, bu biz kimik sualına, kökün kim sualına cavabdan, cavab axtarmaqdan və ona məqbul deməli əsaslandırılmış bir cavabın tapılmasından ibarət idi. Burada bu mənada yenə Əli bəy Hüseynzadənin bir məqaləsini, çox klassik bir məqalədir. Son dərəcə önəmli bir məqalədir və bundan əvvəl ilk olduğuna görə və əhatəli olduğuna görə bizim o milli fikir tariximizdə çox möhtəşəm bir yeri var. 8 məqalədən ibarət bir yazısı dalbadal deməli hər nömrədə çıxdı. Məqalənin adı Türklər kimdir və kimlərdən ibarətdir? Və o məqalənin bütün o möhtəviyyatını, bütün içindəkiləri burada deməli izah eləməyə, burada açmağa vaxtımız yoxdur. Və o Quzey Azərbaycanda çap olunub amma burada bir neçə alıntı vermək istəyirəm. Əli bəyə görə tarixi keçmişlə bağlı məsələlər indi deyil, bir neçə əsr əvvəldən məşğul olmaq lazım idi. Amma elə bir imkan yox idi. Əvvəlki verilişlərimizdə də deyirdik ki, Çar hökuməti bəzi şeylər yazdırdı. Amma bir çərçivə çəkdi, dedi ki, Qarabağ xanlığının tarixi ilə bağlı yazmaq lazımdır. Şəki xanlığının tarixi, özü də çox qədimə getmək lazımdır. Yəni, sifarişli bir tarixlə. İndi Əli bəy deyir ki, milli tarix məsələsi, bir neçə əsr əvvəldən məşğul olmaq lazım idi. Baxın, orta əsrlərdə bizim çox mirzələrimiz oldu. O hadisənevis dedikləri o insanlar oldu. Amma tarixlə bağlı çox az şeylər yazıldı. Əlbəttə var. O türk qövmlərinin tarixi var. Əlbəttə burada Nəvainin də adını çəkmək lazımdır. O dil məsələlərlə bağlı çəkmək lazımdır. Və Oğuzlarla bağlı Oğuznamələr var. Amma Əli bəyin deməli o istəyi oydu ki, daha sistemli şəkildə başqa millətlərdə olduğu kimi deməli bu gərək yazılıydı. Deyək ki, o Gürcülərdə salnamələr var. Gürcülərin o tarixinlə bağlı geniş o yazılar var. Ya ermənilərdə 16-cı əsrdən bu yana erməni tarixindən bağlı o Avropada belə çap eləyiblər. Bu bir daha göstərir ki, niyə bu Əli bəy Hüseynzadə bu məsələnin üstünə gəlir? Çünki çox böyük bir açığımız var idi və bu gündə durur. Və yenə də həmin məsələdir. Keçmişini bilməyən bu günü dərk eləyə bilməyəcək. Və ona görə içi yana-yana deyir ki, bir neçə əsr əvvəldən məşğul olmaq lazım idi. Biz millət olaraq, bir qövm olaraq tarix yaratdıq, dövlət qurduq. Getdi Attila Parisə çıxdı, Romaya çıxdı. O Papa diz çöküb yalvardı ki, Romaya əl çək, Romaya əl dəymə və s. Və ilə tariximizdə belə
hadiseler çok olup yani onlarla devlet kuran bir millet öz tarihini, keçmişini doğru dürüst orta əsrlərdə əlbəttə ki yazmayıb, pozmayıb və tarix yaratmışıq, amma yazmamışıq. Əli bəyin sözünü davam etdirirəm. Bir neçə əsr əvvəldən məşğul olmaq lazım idi və onu gələcəyə saxlamaq doğru deyildir. 1905-ci ildə yaz. O da həqiqətdir ki, milli tarix məsələsi bir ya iki fərdin işi deyildir. Bu problemin həlli üçün darülfünunlar, məclislər, cəmiyyətlər mövcud olmalıdır deyir və digər o silsilə məqaləsinin digər hissələrində türklərin qədim tarixi haqqında, deməli orta çağlar tarixi haqqında çox önəmli deməli məlumatlar verir. Və onun bu əsəri dövrün türkologiya elminin son uğurlarına əsaslanır və siyasi də mənası vardı. Bu üstündən keçə bilməyəcəyim bir məqaləni də Əli bəy Hüseynzadənin demək istəyirəm. Bu da bizə hangi elmlər lazımdır? Bu da Həyat qəzetində çap olunub 1905-də və burada da özünün məşhur deməli o üçlü düsturunu, türk qanlı, İslam imanlı, Frank qiyafəli olalım düsturunu deməli formulə etdi. Və bu fövqələdə uğurlu ifadə olunmuş bu düsturu millətçi kəsim milli şuur, şuar olaraq qəbul etdi. Və biraz sonra onun forması biraz dəyişdi. Türkləşməli, İslamlaşmalı müasirləşməsi forması aldı. Və daha sonraki məqalələrində Əli bəy Hüseynzadə bizim milli ideologiyanın böyük möhtəşəm bir nümayəndəsi onu biraz da dəyişdirib və biraz izah eləyib. Türk qanlı deyəndə əlbəttə ki, qanın o bioloji tərkibini demir. Yəni, Türk milli şuurunu birinci sıraya qoyur. İslam imanlı deyəndə o mənəviyyat məsələlərini irəli sürür və elə o məqaləsində də dinin yalnız mənəviyyət məsələlərindən məşğul olmalı olduğunu deyir. Və Frank qiyafəli olalım, yəni yalnız xarici görünüşümüzün dəyişməsi deyil, biraz sonraki məqalələrində onun həm də Avropalı düşüncəli olalım. Avropa o ideyalarını almaq lazım olduğunu deməli öz məqalələrində yazıb. Və sonra bilirik ki, bu üçlü düstur Azərbaycan Xalq Cümhuriyyətinin ya Azərbaycan Demokratik Respublikasının deməli o dövlət bayrağına çevrildi. 1920-dən sonra bu bayraq qadağan olundu, amma milli bayraq olaraq qaldı və bu gün Azərbaycan Respublikasının paytaxtında o çox uca bir dirəyin üstündə və şəhərin müxtəlif yerlərində dalğalanır və əlbəttə ki, bir qürur mənbəyimizdir. Bu, sonraki bu danışıqlarımızın mövzusudur. Kaş ki, yalnız bu form ilə kifayətlənməyirdik. Kaş ki, orada, yəni bayraqda olan şuarlar bizi düşünməyə məcbur eləyirdi. Ondan daha önəmlisi odur ki, bu milli düsturu, bu düsturu tam deməli gerçəkləşdirə biləydik. Yəni, milli şuurumuz və milli mənəviyyatımız, sonra o gedəcəyimiz yol, yəni Avropa istiqaməti bu şuarda öz əksini tapıb və həqiqətən də çox fövqəladə uğurlu ifadə olunmuş bir şuardır. Bu dövrdə çox vacib məsələlərdən qısa bir deməli istəyirəm bir qısaca ondan da bəhs edeyim. Vacib məsələlərdən birisi dil məsələsidir. Əlbəttə ki, millət quruculuğu dövrünün əsas məsələlərindən birisi dildir və mətbuatda bu məsələlər deməli araşdırılır. Bizim Sovet dövründə bu məsələ çox qarışdırıldı. Dedilər, məsələn, Əli bəy Hüseynzadəyə dedilər, bu romantiklərdir. Bilmirəm, indi də
bizim ədəbiyyatçı dostlarımız elə onu romantik sayır. Harası romantikdir, elə ən real məsələni qoymuş bir şəxsdir. O birisiləri də milli demokratlar sayır. Məncə burada dil məsələsində də daha yaxşı olar. Millətçilər və xalqçılar, deməli iki cərəyanı var idi. Bir cərəyan Əli bəy Hüseynzadə, Əhməd bəy oğlu olmaqla, başda olmaqla iddia eləyir və deyirdilər ki, ümum türk ədəbi dili var. Yəni Tərcüman qəzeti var, Həyat qəzeti var. Deyək ki, Osmanlıda qəzetlər var və bunu Daşkənddən tutmuş, deyək ki, Bosniyaya qədər ya Kazandan tutmuş Təbrizə qədər hamı oxuyur. Molla Nəsrəddin dərgisini, jurnalını İstanbulda da oxuyurdular. Deməli, Təbrizdə də oxuyurdular, Daşkəndə də göndərdilər, Kazana da gedib çıxırdı. Və bu bizim bir bizim bir dəyərimizdir və onun qədrini bilək. Əks tərəf deyirdi ki, bu çox çətin bir dildir. Çətin dil, yəni ərəb, fars tərkiblərinlə çox ağırlaşdırılmış bir dildir. Ona görə bu xalqçı dediyimiz bu kəsim ki, bu Cəlil Məmməd Quluzadə idi və onun ətrafında çoxsu da Molla Nəsrəddin jurnalının ətrafında toplaşmış insanlar idi. Onlar deməli deyirdilər ki, mümkün qədər sadələşməlidir və Osmanlı deməli dilində gərək yazmayaq. Sabiri çoxları bu dövr eyni zamanda böyük milli şairimiz Mirzə Ələkbər Sabirin yaradıcılığının parladığı bir dövrdü və onun çox şeirləri bizim bugün də sevdiyimiz şeirlərdir. Və onu da deyim ki, Sabirin bir neçə şeiri Sovet dövründə heç çap olunmadı və o dil məsələsinə münasibət də Sabirdə çox maraqlıdır. Onun bir şeiri var və Taziyanə adlanır bu şeiri. Bu həmin dövrdə bəziləri Osmanlıcadan türkçəyə tərcümə məsələsini qaldırmışdılar. Yəni, Osmanlıca nədir? Osmanlı imperiyasında işlədilən rəsmi dilin Azərbaycanda işlədilən türk dilinə tərcümə məsələsini deməli qaldırmışdılar. O da bir şeirində yazır. Deyir ki, Osmanlıcadan tərcümə türkə bunu bilməm. Gerçək yazıyor Gəncəli, yayın ki, hənəkdir. Gəncəli imzasıyla birisi yazılmış. Ya da deyir, yəni qurama bir təxəllüsdür. Mümkün iki dil bir-birinə tərcümə, amma Osmanlıcadan tərcümə türkə nə deməkdir? Yəni, bugündən də çox səslənir. Bugün də bizim o həmin problemimiz var. Bir para insanlar hesab edir ki, Türkiyədə işlədirən türkçə ilə Azərbaycandakı rəsmən dediyimiz Azərbaycan dili arasında çox böyük fərq var imiş və onu tərcümə eləmək gərəkmiş. Amma rəhmətlik Mirzə Ələkbər Sabir o dövrdə də deyir ki, Osmanlıcadan tərcümə türkə bunu bilməm. Gerçək yazıyor Gəncəli, yayın ki, hənəkdir. Mümkün iki dil bir-birinə tərcümə, amma Osmanlıcadan tərcümə türkə nə deməkdir? Bəncə çox gözəl deyib Əhməd bəy. Və yəni ayrı-ayrı dillər deyil, də demək ki, yəni əsasən. Bəli, bəli, eyni dildir deyir və bunun tərcümə eləməyə heç bir ehtiyac yoxdur. Və dil məsələləri tartışılan, müzakirə olunan məsələlərdir. Dediyim kimi, iki bir cərəyan var idi, bir millətçi cərəyanı idi və ümumtürk birliyi məsələsi də o dövrün də elə ideyalarından birisi idi. Bir də xalqçılar idi, yəni yerli dildə yazmaq və onu da deyim ki, bunu Sovet dövründə bu iki cərəyanı bir-birinə qarşı qoyublar və onları hətta düşmən elan ediblər bir-birinə, amma elə olmayıb, çünki onlar bir-birindən əməkdaşlıq eləyən iki cərəyan idi. Hərçənd ki, fikir fərqi də var idi. Yəni, bugün biz Mirzə Cəlil rəhmətliyi, Cəlil Məmməd Quluzadəni, Molla Nəsrəddini böyük
qəzetçi sayırıq, böyük fikir adamı sayırıq. Bu doğrudur və ona layiqdir, Allah rəhmət eləsin ona. Amma onun bəzi bu əsərlərinə də məncə o dövrün zirvəsindən baxmaq lazımdır. Çox böyük bir deməli zaman keçdi, amma məncə hələ doğru dürüst biz onu dərk edə bilmirik. Bu sıradan elə onun Azərbaycan məqaləsi var, dilim nədir deyir və o Azərbaycan haradır deyir. Özünü dərk etmə sürecinde çok önemli bir məqamdır, çok önemli bir məsələdir. Ama burada da məncə artık 21-ci əsrin o zirvəsindən baxmaq lazım. Ya deyə anamın kitabı. Biz de onu çok büyük bir həvəslə Sovet dövründə o misal çekirdiler, deyirdiler ki burada Azərbaycan o mədəniyyətinin digər mədəniyyətlərdən o fərqli olduğu, özünə məxsus olduğu filan məsələlər ortaya qoyulur. Amma bu həm tarixi, bir dəfə bundan bağlı da demişik Əhməd bəy, bu Azərbaycanın bölündüyü, daha doğrusu Azərbaycanın bir hissəsinin Rusiya tərəfindən işğal olduğu 19-cu əsrin əvvəllərindən bağlı bizim bir tarix konsepsiyası var idi və bugün də o konsepsiya durur. Yəni Azərbaycan ya gərək Osmanlının müstəmləkəsinə çevriliydi, ya İranın müstəmləkəsi olaydı, ya da nisbətən inkişaf eləmiş Rusiyanın müstəmləkəsi olmasıydı. Deməli, üçlü bir düstur qoyurlar. Məncə bu çox yanlış bir teoriyadır, tarixi teoriyadır və bugün onun davamı olaraq da, o fikrin davamı olaraq da anamın kitabı da elə təxminən ondan səsləşir. Yəni burada bərabər məsafəyə qoyulur. Deyək ki, Fars kültüründən Rus kültürü və Türk kültürü, Osmanlı belə deyək. Osmanlı ilə bərabər məsafədə qoyulub və bu əslində doğru deyil. Çünki Osmanlı dediyimiz və yaxud da bugün Türkiyədəki kültür dediyimiz kültür ilə bizim kültürümüzdür və fərq çox azdır. Feyersonluqlarını deyə bilək və yaxud da digər bir misallar çəkirlər, Türk düşmanları bu məsələni şişirdir və məncə bu xalqçılarla bu millətçilər arasında ideoloji fərqlər də orada özünü tapır. Bu dövr eyni zamanda bu millətçilik fikirlərinin yayıldığı bir dövrdür. Onun hətta belə deyək sistemləşdirdiyi bir dövrdür. Çox təəssüf eləyirəm, vaxt olmayacaq. Bu çox böyük bir mövzudur. Amma mən Günas TV-nin o saytında bundan bağlı bir məqalə qoyacağım və orada o detallar da var. Əhməd bəy oğlunun o millətçilik cərəyanının Avropada oynadığı rol, Fransanı, İngiltərəni, Almaniyanı millətçiliyin o dirçətdiyi, millətçiliyin o növləri arasında, yəni şovinizmdən millətçilik, vətənsevərlik arasında fərqin olduğunu nəzəri cəhətdən yazır və seriya məqalələr o dövrdə çıxır. Buna sonra eyni zamanda Əhməd bəy Ağayevin Ağaoğlunun həqiqi millətçilik anlayışında tarixi keçmişi ideallaşdırmaq məsələsi yoxdur. Deyir, onu ideallaşdırmağın bizə heç bir anlamı yoxdur. Ondan dərs almalıyıq. Üzeyir bəy yalnız opera müəllifi deyil, musiqiçi deyil, bəstəkar deyil. Çox böyük bəstəkardır təbii və bizim fəxr elədiyimiz və Azərbaycan Türk kültürünün o sütunlarından biridir. Amma Üzeyir bəy, gənc Üzeyir bəy o dövrdə çox özünü təsdiq etdirmiş bir qəzetçidir. Hətta belə deyək, ideoloqdur. Çünki ideoloji məsələlərdən danışır. O da deməli Əhməd bəy Ağaoğlu kimi tarixi keçmişi ideallaşdırmaq deyil, ondan dərs almaq məsələsini deməli irəli çəkir.
həmin dövrün parlaq şəxsiyyətləri çoxdur, parlaq fikirləri çoxdur. Yusif Vəzir Çəmənzəminlinin deməli o gənc bir müdavim idi. Ukrayna Kiyev Universitetini qutarıb gəlmişdi və çox maraqlı məsələlərdən o dövrdə danışırdı. Və ümumiyyətlə biraz qabağa gedib onu deyim ki, bu dövr milli fikir tarixi baxımından çox zəngin bir dövrdür. 1905-də başlayan bu fikir intibahı. Bəli. Ümumiyyətlə milli intibahımız 1926-ya qədər təxminən çəkdi. Baxmayaraq ki, Sovetlər 20-ci ildə deməli Azərbaycanı işğal etdilər, amma 26-ya qədər aşağı yuxarı çəkdi. Və bunun əsasları bax 1905-lərdə, 6-da, 7-də, 11-də qoyulub. 13-cü ildə Yusif Vəzir Çəmənzəminli, həm də böyük yazıçımızdır, bir məqalə, seriya məqalələr yazır. Əcəmilik möhürü və onunla mübarizə. Əcəmilik deyəndə farsçılığı nəzərdə tutur. Çox maraqlı bir məsələdir. Xüsusən güneyli tamaşaçılarımız üçün bugündən səsləşən problemləri deməli ortaya qoyur. O yazır ki, türkçülüyə yabancı əməllərin qarışdığı üçün biz bugünkü problemlərimizi yaşayırıq. Və yazır ki, İran hökumdarlığının, əcəm mədəniyyətinin nəticəsi olaraq bugünə düşmüşük və davam edir. Hansı tərəfdən həyatımıza nəzər yetirsək, adət və ayinlərimizə, milli mədəniyyət məhsullarımıza, İranın qoyduğu fəna izlərə rast gəlirik və mədəniyyətin bir sıra sahələrində, qadın, din, ədəbiyyat məsələlərində fars təsirindən danışan Yusif Vəzir təhsildə fars ənənəsinin qalması faktını xüsusi qeyd edir. Yazır ki, köhnə məktəblərdə uşaq öz dilində oxuyub yazmır. Kitablar və yazılar fars dilində olur. Təbiidir ki, bu məktəblərdən çıxanlar özləri ilə həmişə bir farslıq daşıyırlar. Bunun üçün də şairlərimiz əsərlərini fars dilində yazır, fars hərflərini təqlid edirlər və cəmiyyətimizin adi üzvləri də məktəb, sənət, ticarətə dair hesabatlar və qeyri şeylər yazdıqda yenə fars dilinə müraciət edirlər. Qəribə burasıdır ki, iki türk bir-biri ilə öz dillərində danışdıqları halda bir-birinə kağız yazdıqda fars dilində yazılır. Elə bil ki, bugünkü Güney Azərbaycandakı durumu göstərən bir məqalədir. Son dərəcə maraqlı bir məqalədir. Millət quruculuğu sahəsində hansı yolu tutmağımız, öz yolumuzu müəyyən etməyimizin çox gözəl bir modelini verir və əslində 1905-18-ci illər bu millət quruculuğu dövründə, yəni milli kültürün yarandığı, dilin, ədəbi dilin formalaşdığı, o mədəniyyətin formalaşdığı bir dövrdür. Burada bu məsələdən danışıb Məhəmməd Əmin Rəsulzadənin milli dirlik məqaləsini danışmamaq mümkün deyil. Bu elə bugün beynəlxalq münasibətlər ixtisası üzrə ya politologiya ixtisası üzrə siyasət elmi üzrə deməli oxuyan tələbələrin o bildiyi milli güc teorisi. Hans Morgenthau'nu biz indi öyrədirik tələbələrə. Onun komponentlərindən danışır. 1900 deməli 14-cü ildə. Dirilik nədir? Yəni milli gücün hansı komponentləri var və biz necə güclü ola bilərik? Və burdan məncə 1918-ə qədər ki dövrün ümum bir məziyyətini deyim. 1905-18-ci illərdə milli ideologiya bizdə formalaşdı. Yəni biz kimik? Kökümüz nədir? Biraz əvvəl dedim, türklər kimdir və kimlərdən ibarətdir? Əli bəy Hüseynzadənin məqaləsidir. Əhməd bəy Ağaoğlu'nun məqaləsidir. Deməli, Məhəmməd Əmin bəyin, rəhmətliyin məqaləleri, Çəmənzəminlinin məqaləleri adlarını çəkdim mən. Bu məsələlər deməli öz əksini tapır və
Türk kültürü o birisi kültürlerden neydi farkı? Bununla bağlı çok yazı olur. Ve aslında bu dövr son derece maraqlı bir dövrdür. Ve o dövrü tətqiq edən insanlar bence benim keçirdiyim hisleri yaşayıblar. Elə bil ki, birdən-birə partlayış oldu. Bir azadlıq verildi. Nisbi dediğim kimi bir liberallaşma dövrü geldi ve bundan istifadə edildiler. Birdən-birə fikir baxımından, fikir hayatı o kadar zenginleşti ki, o kadar güzel o ideyalar ortaya atıldı ve onu esaslandırdılar ki, heç bir dövrlə bu müqayisəyə gelmir. Ve bundan çıkan, ben biraz qabağa gedib onu deyim, həqiqətən de bizim millet çok istidatlıdır. Bir balaca onun imkanı olan kimi partlayışlı şekilde birdən-birə deməli o istediklerini eləyə bilir. Digər o milli belə deyək, siyasi yumuşalmanın, siyasi həyatın yumuşalmasının digər bir o təzahürünü də daha doğrusu milli siyasi hərəkatın başlanmasını da qeyd eləmək lazım bundan sonra məncə. Ən vacib məsələ, əlbəttə ki, bunun detallarına gedə bilməyəcəyik. Azərbaycan siyasi eliti siyasi partiya yaratmaq deməli yaratmağı dərk etdi və bunun üçün də cəhdlər göstərdi. Rusiyadakı bu türklərin bilirik ki bir neçə qurultayı oldu. Rusiya türkləri qurultayı oldu və o bu qurultayların keçirilməsində Azərbaycan nümayəndələrinin son dərəcə böyük rol oldu. Əlbəttə burada Əlmərdən bəy Topçubaşı siyasi o elitin ən başda gələn bir nümayəndəsi, biraz da yaşlıdır o birisilərə nisbətən, deyək ki Əli bəy üzr istəyirəm. Məmməd Əmin bəy Rəsulzadəyə nisbətən və onun nüfuzu Rusiya türkləri arasında o qədər çox idi ki, hətta Dumaya, yəni Rusiya parlamentinə, seçkilərə, onu qadağan etsələr belə, yenə də müsəlman fraksiyasını o sədirlik edirdi. Yəni Dumanın deputatı olmaya-olmaya onu fraksiyanın sədri olmağa çağırırdılar. Ya da çox əhəmiyyətli bir yığıncaq olanda mütləq Əlmərdan bəy Topçubaşını deməli ora dəvət edirlər. Onu da deyim ki, çox sayılan bir hüquqçuydu. Sonraki dövrdə onu deməli İrana da dəvət ediblər Əhməd bəy. Hüquq sistemini islah eləmək üçün. Əlmərdan bəy də deyib ki, mənim vaxtım yoxdur, gələ bilməyəcəm. Sonra bilirik o şusteri, o birisini, bu birisini dəvət elədilər və çox yəni yetişmiş nüfuzlu şəxslərdən birisi idi, bəlkə də birincisidir. Və milli təşkilatlanmanın başlanması həmin dövrə təsadüf edir. Burada iki faktor məncə önəmlidir. Birisi bu siyasi yumuşalmanın, yəni siyasi həyatın yumuşalması faktorudur. Yəni bir müəyyən imkan yarandı. Dediyim kimi bir 5 qurultay keçirildi. Rusiya müsəlmanları qurultayının, bu Əlmərdan bəy Topçubaşıdır və digərləri orada çox mühüm rol oynadılar. Amma Azərbaycan daxilində də deməli siyasi təşkilatlanma dövrüdür. İkinci amil, amma təşkilatlanmaya təsir eləyən amil, birinci Erməni-Türk savaşıdır. Məncə bunu bu cür təsnifatını vermək olar və məncə lazımdır. Bu tarix boyu 3 savaş yaşadıq bu ermənilərlə, ayrı-ayrı hadisələri, faktorları demirəm. Birinci 1905-7-ci illərdə, ikinci 18-20-də, ondan da bağlı danışacağıq və bir də 80-ci illərin sonlarında başlanan bir
savaşdı. Və bu ermənilərin bu məsələ ilə bağlı deməli təcavüzlü həmin dövrə düşür. Bilmirəm onu qısa şəkildə necə demək olar, amma məncə bu məsələ ilə bağlı danışmağa dəyər. Çünki bu da həqiqətən çox böyük tarixi dərsləri olan bir hadisədir. Bir neçə dəfə qısaca mən bu məsələdən bəhs eləməyə çalışmışdım. Çünki niyə bu məsələ çox önəmlidir, həm də heyrətləndiricidir. Baxın, bu milli güc o dövrdə bərabər deyildi. Ermənilərin bir neçə siyasi partiyası var idi. Ermənilərin, məsələn, Daşnaq partiyasının 160 min üzvü var idi. Bu polis, Rus polisinin deməli o materiallarında yazılıb. Onun Londonda deməli 1 milyon ya 2 milyondur, indi unutmuşam. Deməli hesabı var idi. Funt sterling olan bir hesabı var idi. O dövrdə bu böyük bir pul idi. Bolqarıstanda terrorçu hazırlayan bir hərbi məktəbi və s. Var idi. Bu onun təşkilatlanma səviyyəsi. Bir neçə qəzetləri var idi. Həyat qəzeti təzəcə çıxmağa başlayırdı. Və Kaspi qəzeti çıxırdı. O da Rutçi idi. Sonra bir neçə dəfə elə bil ki, bu məsələyə işarə vurmuşduq. Biz bu Hacı Zeynər Abdin Tayyib, Musa Nağıyevdi, Murtuza Nağıyevdi və digərlərindən hesab edirik ki, əlbəttə ki, onların milli həyata katkıları, onları dəstəkləməsi qürur verici bir haldır. Xüsusən də bu millət atası sayılan o dövrdə və buna haqq etmiş Hacı Zeynalabdin Tağıyevlə bağlı ürək dolusu danışa bilərik. Təəssüf ki, vaxtımız yoxdur onun xeyriyyəçiliyindən, onun siyasi təşkilatlanma məsələsinə, sonra mədəniyyət məsələsinə çox böyük o katkılarıdır, dəstəkləməsidir, pul verməsidir, sonra tələbə oxudub, onlarla tələbə oxudub ki, həm insanın, o zəngin insanın və milli insanın o sayəsində deməli Avropada oxuyub gəlmişdilər. Amma müqayisəyə gəlsək, ermənilərin Hacı Zeynəl Abidin Tağıyevləri çox idi. Bizim əgər 5 nəfər xeyriyyətçi milyonerimiz var idisə, onların 50 belə milyoneri var idi. Mən bu dediyim məqalədə bu müqayisəli o rəqəmlər deməli o verəcəm. Artıq məqalənin xeyli hissəsi hazırdır və burada həmin dövrün statistik materialları var. Bakı neftində hansının payı daha çox idi? Azərbaycan sərmayədarları neft istehsalının yalnız 5%-nə deməli nəzarət edirdilər. Onların kontrolu altında. Birinci ən böyük sırada Rus və xarici Nobel idi, Rothschild idi və s.ləri. Ondan sonra ermənilər gəlir. Və buna baxmayaraq o 5%-lə belə milli burjuaziyanın olması Azərbaycan deməli o milli həyatında bir intibah dövrünün yaşamasının şahidi oldu. Yəni özünü dərk etmiş milli burjuaziyanın olması çox önəmli bir faktordur. Bunu Güney Azərbaycanla bağlı o söhbətlərimizdə də demişdik. Əgər milli burjuaziya yoxsa ziyalı bir iş görə bilmir. Ən azından o siyasi partiya yarada bilmir, siyasi hərəkət yarada bilmir. Onun əlindən yalnız bu hansısa ideoloji və yaxud da mədəniyyət sahəsində bir iş gələ bilər. Amma daha böyük bir iş milli burjuaziya ilə
o ziyalıların birgə işinin nəticəsində olur ki, bu Kuzey Azərbaycanda 1905-18-ci ildə deməli gerçəkləşdi. Mən bu faktı bir dəfə demişəm, bir daha təkrar eləmək istəyirəm. Rəhmətlik Həsən bəy Zərdabi fəryat çəkir. Deyir ki, bu qəzeti qoymayın. Bircə qəzetimiz var, qoymayın, onu bağlasınlar. Ona yardım eləyin. Ona abunə olun və s. və ilaxır. Amma o milli burjaziya olmadığından və üstə gəl çar hökumətinin düşmən münasibəti o qəzeti yalnız qəzetin yalnız 2 il yaşamasına imkan verir. Amma həyatdan sonra digər qəzetlər bir-birinin ardınca çıxdı və Azərbaycan quzeydə Azərbaycan milli jurnalistikası, qəzetçiliyi artıq oturuşdu. Bir il çıxırdı, iki il çıxırdı, Əhməd bəy, deyək ki, Əli bəy Hüseynzadə, o digər ziyalılar başqa qəzet çıxardılar. Hətta Əhməd bəy Ağoğlu iki qəzetə eyni vaxtda redaktorluq edirdi. Yəni, dediyim, yenə odur ki, milli burjazi ilə ziyalıların iş birliyi nəticəsində milli hərəkat ortaya çıxır. Və milli təşkilatlanma məsələsi qabağa gedə bilir. Həmin bu dövrdə, yəni erməni təcavüzünün artdığı bir dövrdə, adını qoyduğumuz birinci erməni-türk savaşı dövründə qüvvələr nisbəti bu qədər qeyri-bərabər olmasına baxmayaraq az bir müddətdə Difai Partiyası yarandı. Çox heyrətləndirici bir faktdır. Həqiqətən burada bir dəfə mən bu arada demişdim, şəxsiyyətin rolu çox önəmlidir. Əhməd bəy Ağaoğlunun bir ildə bütün Azərbaycanı dolanıb o şəbəkəni yaratması, əlbəttə onun arxasında Tağıyev var idi, Milli Burjaziya var idi. Amma bu təşkilat artıq bir ildən sonra Daşnaq Partiyasının qarşısında dura biləcək bir gücdə idi. Bunu Rus polis o təşkilatının, siyasi polisin o sənədləri də göstərir. Təəssüflər olsun, vaxtımız yoxdur, amma bir dəfə məncə bizim güneylilər üçün də çox önəmli bir mövzudur. Bu məsələyə bir dəfə də bir qayıdaraq. Amma burada şişirtmə yoxdur və Sovet dövründə əslində o difayini və müdafiə nisbətən zəif bir, kiçik bir təşkilatı idi. Difai təşkilatını varlığını belə gizlətmişdilər Sovet o tarixşünasında. İndi şükürlər olsun yazılır, pozulur. Amma yenə də onu dərk etmək biraz bizim o Sovet tarixşünaslığından çıxış etsək, Sovet tarix şuurundan çıxış etsək çox çətindir. Niyə birdən-birə yenə də o partlayış oldu? 1890-cı ildə yaranmış o Daşnaq Partiyasına həm Qərb ölkələrinin, Çar Rusiyasının dəstəyini almış bir partiyanın, erməni burjaziyasının arxasında durduğu bir partiyanın qarşısında bir partiya durdu. Terrora terrorla cavab verdi. Təbliğata təbliğatla cavab verdi və çox heyrətləndirici bir hadisə baş verdi. Bu da sonradan milli təşkilatlanmanın o irəliləməsində Difai Partiyasının çox böyük rolu oldu. Sonra 1911-ci ildə Musava Partiyasının yaranmasına, bu kadrların böyük bir hissəsi Difainin o içindən çıxmışdılar, onun o bizdə deyirlər şinelindən çıxmışdılar və Musava Partiyası quruldu. Bizim ilk milli partiyamız Difai Partiyası idi. Əlbəttə, Azərbaycanda, xüsusən Bakıda müxtəlif partiyaların yerli şöbələri var idi. Əlbəttə, Rusiya İmperatorluğu bu böyük şəhərə əhəmiyyət verməyə bilməzdi. Böyük partiyalar, Rusiya miqyasında böyük partiyalar bu şəhəri
deməli onu da bilməzdilər. Orada yerli şöbələrini açırdılar. Mən milli partiyalardan danışıram. İlk milli partiyamız, yəni bu difai partiyadır və son dərəcə qürur verici bir fəaliyyəti olub. Bu milli təşkilatlanma dediyim kimi difai mərhələsindən müsavat mərhələsinə keçdi. Müsavat partiyasının quruculuğu Məmməd Əmin Rəsulzadə ilə bağlıdır. İlk onun o proqramı İslamçı bir proqramı idi. 1917-ci ildə artıq fevral inqilabından sonra onun qurultayı oldu və qurultayda artıq onun o proqramı, yəni geniş bir proqramı deməli işlənib hazırlandı və burada önəmli bir məqamı mütləq demək lazımdır. Proqramına görə Müsavat Partiyası Rusiya daxilində Azərbaycana milli ərazi muxtariyyəti istəyir. Və bu muxtariyyət istəyən qeyri-rus xalqlarla bir yerdə mübarizə aparmaq ideyasını irəli sürür. Bu proqram tələbidir. Amma bu proqram tələbi olmasına baxmayaraq, o da siyasi şəraitdən asılı bir tələb idi. 1918-ci ildə şərait dəyişəndə artıq Müsavat Partiyası tam istiqlal məsələsini ortaya qoydu. Və buradan artıq 1918-20-ci il mövzusuna keçib bizim o demokratik cümhuriyyətlə bağlı da bəzi o fikirləri demək istəyirəm Əhməd bəy. Bizim bu tarix kitablarında bir məsələ məncə hələ kifayət qədər öz əksini tapmayıb. Bu da ondan ibarətdir ki, Azərbaycan Çar Rusiyasından və ondan sonraki o belə deyək, bu Menşevik, Bolşevik Rusiyasından 28 mayda qopmadı. Ondan əvvəl qopmuşdu. Çünki ondan əvvəl bir Zaqafqaziya seymi var idi və 3 deməli o milləti təşkil edən bu seym 1918-ci ilin aprel ayının 22-sində Cənubi Güney Qafqazı müstəqil elan elədi. Və burada bir detal da var. Çox önəmli bir detaldır. Bu da Osmanlının tələbi ilə olan bir istiqlal şuarı idi və baxmayaraq ki, gürcülər və ermənilər Rusiyadan qopmağı özləri üçün çox böyük bir fəlakət bilirdilər. Amma Azərbaycan siyasi xadimləri bunu arzu eləyirdi və bu istiqlal şuarının, Cənubi Qafqazın istiqlalının ən qatı tərəfdarları idilər. Və o birisi tərəfdə Osmanlının dediyim kimi tələbi idi. Yəni burada nə çıxır nəticə? Nəticə odur ki, Güney Qafqazın müstəqil olmasının ən böyük faktorlarından birisi Osmanlı idi. Çünki niyə? Osmanlı tələb eləyirdi ki, əgər siz Brest-Litovsk sülhünün, yəni Rusiya ilə bağlanmış o sülhün şərtlərini qəbul etmirsinizsə, onda özünüzü müstəqil edin. Yox əgər edirsinizsə, onda həmin müqaviləyə görə Batumu, Ərdahanı və ətraf bölgələri o müqaviləyə görə Osmanlıya keçməliydi. Və fakt qarşısında qalan Gürcü və erməni siyasətçiləri də deməli, Güney Qafqazın müstəqil olmasını de facto deməli, qəbul etmək məcburiyyətində qaldılar. Buradan təkrar olaraq deyirəm, Osmanlı Güney Qafqazın müstəqil olmasında çox böyük bir faktor rolunu oynadı. Bugünkü Türkiyədə Güney Qafqazların Rusiyadan müstəqil olmasını özünün təhlükəsizliyi, geopolitik maraqları baxımından çox önəmli bir hadisə sayır və bunun o tarixi kökləri də vardır. Və üç bu millət təxminən bir 40 gün müddətində bir dövlət
qurumu çərçivəsində yaşaya bildi. Ondan o yana gedə bilmədi və mayın 26-sında gürcülər Zaqafqaziya Federativ Demokratik Respublikası deyirdilər, rəsmi adı buydu. Ya da o dövrün terminindən desək, Zaqafqaziya Qoşma Xalq Cumhuriyyəti. Oradan çıxdılar və iki gün müddətində, iki gün gecikdi bizim istiqlal bəyannaməmiz. Niyə gecikdi? Çox, bu da maraqlı bir detaldır. Çünki bu dövrdə Azərbaycanda bir cərəyan da var idi. İlhaqçılar cərəyanı. Yəni, biz burada müstəqil yaşaya bilməyəcəyik, biz gərək Osmanlıya birləşək, deyirlər. Azərbaycan siyasi elitinin demək olar ki, üzdə olan hamısı əlbəttə Osmanlıdan kömək umurdu. Əlbəttə Osmanlıya münasibəti çox müsbət idi. Amma Osmanlıda bir sultanlıq var idi. Yəni bir hərçənd ki belə deyə konstitusiyalı monarxi idi, amma Azərbaycan siyasi eliti bu monarxiya filan istəmirdi. Demokratik cümhuriyyət istəyirdi və onu da qurdular. Amma bəziləri bir para siyasətçilər deyirdilər ki, təhlükəsizlik baxımından Osmanlıya birləşməmiz daha yaxşı olar. Və bu iki gün müddətində Gəncədə və Azərbaycanın bəzi yerlərində bu məsələlər müzakirə olundu. İlhaqçılıq mı olsun, yoxsa bağımsız mı olsun? Bunu bəzi adamlar indi bugünkü günə transfer eləyəcəklər bu məsələlər, amma o detalları demək məncə önəmlidir. Və Azərbaycan siyasi eliti bağımsız, demokratik bir cümhuriyyətə tərəfdar olduğunu elan elədi və may ayının 28-də istiqlal bəyannaməmizdə bu öz əksini tapdı. Cümhuriyyət 23 ay yaşadı. Bəzən indi də yazırlar ki, o devrildi, amma devrilmədi. Cümhuriyyət işğal olundu, Azərbaycan işğal olundu. Bu 23 ay ərzində nə işlər görə bildilər? Kuzey Azərbaycanda bu artıq zərbül məsəl halına gəlib çatıb. Məmməd Əmin bəyin bir sözü var. Deyir ki, Stalin ondan soruşub ki, bu 23 ayda siz bu millətə nə verə bildiniz? Dedi ki, bir imkanımız olmadı, çox böyük imkanımız olmadı, çox böyük şeylər verə bilmədi, amma azadlıq dadızdırdıq. Yəni, bu millət anladı ki, milli azadlıq nə olan şeydir. Bu millət anladı ki, dövlət müstəqilliyi nə olan bir şeydir. Deyir, bizim ən böyük xidmətimiz də bu oldu. Və ondan sonra başqa bir zərbül məsələ çevrilən bir sözü var. Bir dəfə yüksələn bayraq bir daha enməz. Burada məncə biraz geniş baxmaq lazımdır. Nədir bu? Bir daha yüksələn bayraq yalnız o üç rəngdən ibarət olan bayraq məsələsi deyil. Bu, eyni zamanda milli ideologiya məsələsidir. Yəni, oturuşmuş bir ideologiya artıq var idi. Həsən bəy Zərdabi rəhmətlikdən başlayan, deməli, o proses bu dövlətin yaranmasına gətirib çıxartmışdı. Və bu 23 ay müddətində millət-dövlət quruculuğu ya bu bir termin olaraq deyirəm, nation state building dedikləri bu ingiliscə bir termin var. Bu, həmin dövrün klasik nümunəsidir. Yəni, millətlə dövlətin bir-birinə çuğalaşdığı və milli hakimiyyətin yarandığı bir dövrdür. Mən bunu bir dəfə də yazmışdım. Təəssüflər olsun ki, bizim milli tariximizdə belə dövrlər yalnız epizodik oldu və millətlə dövlətin bir-birini tamamladığı dövr bizdə o qədər də çox olmadı. Və 1920-ci il hadisələri, bu da tarixin o dərslərindən zəngin olan bir dövrdür. Onu deyim ki, bu
28 may və Azərbaycan Demokratik Cumhuriyyəti ilə biz fəxr edirik və fəxr eləməyə də haqqımız var. Eyni zamanda onun dərsləri də var. Birinci dərsi, mən bunu təkrar eləmək istəyirəm. Həqiqətən o 1905-ci, 6-cı, 7-ci illərin o hadisələr də göstərdi. Ondan sonraki hadisələr də göstərdi. Azərbaycan Demokratik Cumhuriyyəti faktı da göstərir ki, bizim millət həqiqətən istedadlı millətdir. Kiçik imkan olan kimi özünün yolunu tapa bilir. Bu istedadın əlamətlərini dedim, Difai Partiyasıdır. Az bir vaxtda ideoloji bitkinlik istiqamətində nəhəng addımların atılmasıdır. Və digər o faktorlardır. Eyni zamanda mən burada bir məsələni də Əhməd bəy demək istəyirəm. Bu da məncə sonrakı dövrlərdə də təkrar olunan bir yanlışlıq idi. Bunu sonradan Məmməd Əmin bəy öz əsərlərində də deməli yazdı. Bu dövrdə deməli o böhran dövrünün şərtlərindən deyil, çox arxain şəkildə Azərbaycan siyasi eliti hərəkət etdi. İzah eləməyə çalışım. Məmməd Əmin bəy deyir, yazır ki, zaman var idi biz bu parlamentli idarəçilikdən prezident idarəçiliyinə keçməliyik. Çünki o daha çevik idarəçilikdir. Daha çox çətin bir zamanda bir yaşayırdıq. Şimal tərəfdə bir Damokl qılıncı bizim başımızın üstündə dururdu. Rusiyanın ordusu gəlirdi üstümüzə. Amma biz o parlament idarəçiliyindən keçə bilmədik. Prezident idarəçiliyi. Daha çevik bir idarəçiliyi. Bu bir yana qalsın. O məqaləsində yazır ki, Avropada belə olmayan liberal bir rejim var idi. Baxın, bunu mən xüsusi vurğulamaq istəyirəm. Avropada belə olmayan liberal bir rejim qurmuşdu. Yəni, burada millətin, ölkənin, dövlətin düşmənləri istənilən cür fəaliyyət göstərir. Məsələn, Əli Heydər Qarayev, mən bunu çox yazımda demişəm, deyilən bir komünist var idi və Rusiyanın bir agenti idi. Bir mitingdə yazır, deyir ki, biz Azərbaycanın meytinin üstündən keçmək belə olsa Rus qardaşlarımıza yardım edəcək. Fikir verin, Azərbaycanın meytinin üstündən keçmək belə olsa Rus qardaşlarımıza neft dediyi yer sahələrdə deyir, yardım edəcək. Və bu adam da parlamentin üzvüydü. Və parlamentin üzvü olduğundan və Azərbaycan Demokratik Cumhuriyyəti o hüquq dövləti olduğundan onu nə həbs eləyə bilir, nə məsuliyyətə cəlb eləyə bilir və onun evinin ətrafında polis dolanırdı. Və çünki evi immunitet var, yəni bu millət vəkilidir və onun evinə girmək olmaz. Bu, yəni ifrat bir demokratik, liberal bir bir rejim idi. Və şimaldan gələn o təhlükəni kifayət qədər deməli Azərbaycan ricalı, Azərbaycan siyasi elit təbəqəsi kifayət qədər məncə dərk eləmədi və bu sonrakı dövrlərdə də deməli eyni səhv təkrar olundu. Nədir yəni? Bununla bağlı bizim güneyli dostlarımızdan birisi bir məqalə yazmışdı. Daha doğrusu bundan bağlı deyil. O Elçi bəy hakimiyyəti dövründə də bu böhran idarəçiliyinə niyə əhəmiyyət verilmir? Bu elmi bir termin kimi deməli istifadə olunur. Böhran ya kriz yönetimi ona deyirlər. Yəni son dərəcə mürəkkəb bir tarixi şəraitdə mövcud olan bir dövlət bütün fəaliyyətini əsas məsələnin, problemin həll olunmasına yönəltməlidir.
o dövrdə istiqlal problemimiz idi. Və Qarabağ məsələsi də soruş. Bugün belə onun çox böyük bir əhəmiyyəti var. Bizim ən böyük məsələmiz Qarabağ problemidir. Həyati problemimizdir. Torpaq bütünlüyü, vətənin bütövlüyü problemidir. Biz ona deyil, digər məsələlərə deməli yönəlirik. Hakimiyyət indiki burada Kuzeydəki hakimiyyət çalçağır məsələsinə alidə olub. Həm televizyonlarda Eurovision deyəcəksiniz ki, müsbət bir hadisədir. Amma hər şeyin ifratı pisdir. Yəni, ifrata varanda o mənfi artıq deməli bir xarakter alır. Ya da bizim o dostlarımız o demokratik azadlıqlara çox belə ifrat şəklində bağlı olurlar və əsas məsələ, yəni o böhran idarəçiliyi məsələsi, əsas problem ikinci, üçüncü deməli plana keçir. Və 1918-20-ci illərdə də təəssüflər olsun ki, elə oldu. Və Rusiyadan gələn təhlükəni kifayət qədər dərk etmədilər. Yalnız Müsavat Partiyasının nümayəndələri Azərbaycan Milli Məclisində deməli o Rusiyanın ultimatumuna mənfi rəy verdi, ona etiraz elədi. Əksəriyyət dedi ki, bəs Rusiya gəlir, deməli, yalnız hakimiyyət dəyişikliyi olur. Bu da bizim tariximizdə bir faciədir, onunla bağlı da bir neçə, məncə o məsələni demək lazımdır. Birinci, Rusiya Azərbaycanda çox geniş bir agentura şəbəkəsi yaratmışdı, burada işləyirdi. Hətta Müsavat Partiyasının daxilində Məhəmməd Həsən Hacinskini belə allatmışdı. Və Rusiyanın əsas təbliğatı bir neçə istiqamətdə idi. Əsas təbliğat məqamlarından birisi buydu ki, Rusiyaya neft lazımdır. Və Məhəmməd Həsən Hacinski deyilən, Müsavatın bir qabaqda gələn nümayəndələrindən biri idi. O belə buna allanmışdı ki, nefti verək, canımızı qutaraq Rusiyada. Aprel ayının 27-sinə qədər bu danışıqlar davam edirdi. Və sonradan məlum oldu ki, Rusiya Azərbaycan siyasi xadimlərini allatmaq üçün, yəni onların sayıqlığını əldən almaq üçün bu danışıqları axıra qədər deməli uzatdı. Yəni danışıqlar davam edirdi ki, Azərbaycan Bakı neftini Rusiyaya neçəyə sataq. O milli faciəmizin bir başqa önəmli faktoru da o Türkiyəli ittihatçıların oynadığı rol idi. Və mən bu dostlarımız, türkçü dostlarımız sevmirlər bu mövzunu, amma tarixi dərslər baxımından məncə çox önəmlidir. Bu, Nuru Paşanın fövqəladə böyük bir rolu oldu. Əgər 1918-ci ildə Nuru Paşanın Qafqaz İslam ordusu olmasaydı, Azərbaycan türkünün fiziki varlığı belə sual altında idi. Çünki Azərbaycanın şərqində Ruslar və ermənilər, qərbində ermənilər bir kəlbətin kimi deməli Azərbaycanı sıxırdı. Və yüzlərlə, minlərlə vətəndaşımız, soydaşımız həlak olmuşdu bu qırğında. Ermənilərin əlində o dövrdə silahlı qüvvələr var idi. Azərbaycanlıların əlində yox idi. Çünki Azərbaycanlıları bu müsəlman olduğundan Çar hökuməti orduya götürmürdü. 16 min tək onların deməli siyasi nizami dəstələri var idi. Amma Azərbaycan o rusların da həqarətlə Dikaya diviziya dediyi, vəhşi diviziya dediyi deməli diviziyanın qalıntıları var idi. Bu heç deməli onlarla müqayisəyə gəlmirdi. Və 1918-ci ildə Osmanlının, bir daha təkrar olaraq deyirəm, yardımı olmasaydı,
Azərbaycan türkünün Qafqazda varlığı belə şübhə altına alınmış olurdu və bu çox ciddi bir qətliam prosesi gedirdi. Və Rusiya buranı nəinki deməli müstəqil dövlət, heç Azərbaycan olaraq belə tanımırdı. Şamiyan bu ermənilərin və Rusiyanın buradakı fövqəladə komissarı deyirdi ki, siz müstəqillik yerinə bir xarabazar deməli alacaqsınız. Və belə bir şəraitdə Osmanlı türkü, Anadolu türkü Azərbaycanı həqiqətən xilas edir. Amma 1920-ci ildə təəssüflər olsun, Rusiya Bolşevik hökuməti o ittihatçıların da bir hissəsini, yəni Nuru Paşadır, sonra xüsusən Xəlil Paşa onun əmisini allada bildilər və təbliğat yayırdılar ki, Azərbaycan hökuməti qoymur, deməli Qızıl Ordu Anadoluya getsin o milli mücadilə hərəkatına, yəni Mustafa Kemal Paşaya yardıma getsin. Və tarix də göstərdi ki, bu yalnız təbliğat idi və allandılar. Tək o allanmadı, sonra bu da bir faciədir, Ənvər Paşanın o allanması var. Sovet hökumətinin o yalanlarına inanmışdı. Gəldi o Bakıdakı o şəx xalqlar qurultayında gördü ki, bunlar vəd verirlər, yalan danışırlar, amma həqiqət başqa şeydir, amma olan olmuşdu, keçən keçmişdi və o öz fəaliyyətini sonradan Türkistan'da davam elətdirdi və orada da onun taleyini bilir. Bu ikinci çox faciəli bir məsələ idi. Və onu da deyim, dedi ki, Azərbaycan işğal olundu. Yəni, Azərbaycan Demokratik Cumhuriyyəti devrildi anlayışı doğru deyil. Burada Rusiya çox usta bir hərəkət də eləyirdi. Eyni zamanda həm bir silahlı gücündən, həm də agentura şəbəkəsi, buradakı yerli adamları, yəni o yerli bizdən olan deməli Rusiya nümayəndələri, Əli Heydər Qarayevin və s.lərinin adını çəkmək olar və Azərbaycan Komünist Partiyası deyilən bir partiyanı burada qurmuşdular və onun da cəmi 300 üzvü var idi və 300 üzvü olan bir partiya şübhəsiz ki, nə qədər xaricdən yardım alsaydı belə burada bir inqilab filan eləyə bilməzdi. O 10 illərlə 70 il bizə dedilər ki, 28 apreldə inqilab oldu. Aprel inqilabını təntənəli qeyd elədilər və bu tarixə bir həqarət idi və o da çox maraqlı bir faktı, bir detaldır, amma çox önəmlidir. Ultimatum verəndə, ultimatumun bəndlərində var idi ki, Azərbaycan öz müstəqilliyini qoruyacaq. Qorumadı. Bir neçə ildən sonra tamamilə birləşdi. Yazılmışdı ki, Azərbaycan ordusu öz varlığını qoruyacaq. Qorumadı, dağıtdılar bir neçə ildən sonra. Yazılmışdı ki, orada o ultimatum verdikləri vaxtı ki, Azərbaycan siyasi xadimlərinə heç nə olmayacaq, yəni onlara qarşı bir terrordur, represiya filan olmayacaq, azad şəkildə öz fəaliyyətlərini davam eləyəcəklər, o da olmadı. Onlarla, yüzlərlə insanı deməli, məhv etdilər. Bu Rusiya hərb tarixində bir ənənə var. Deməli, bu başqa orta əsrlərdən qalma bir ənənədir. Başqa ölkələrin tarixində də var. Bir neçə gün əskərin ixtiyarına verilir deməli şəhər. Bu Rusiyada bu, Rus ordusunda bu bir həftə müddətində verilir. Və 28 mayda deməli Bakıya gəlmiş Rus ordusu, Qızıl Ordu adından. Burada Qrab Nedelya deyilən bir həftəlik qarət həftəsi keçirilir. Tərcüməsi qarət həftəsidir. Və bir həftə Bakını qarət etmək istəyirdilər. Üç gün çəkdi. Çünki
Murtuza Muxtarov, bu Səadət Sarayı deyilən Bakıda bir saray var. Əhməd bəy, bəlkə siz də görürsünüz, o Nigah sarayı idi. Çox gözəl bir saray idi. Əlyazmalar İnstitutunun yanında. Bəli. Orada deməli bu Bakı milyoneridir və Qızıl Ordunun əskəri atın üstündə evin içinə girir. O gözəl saraya girir və bu da deyir ki, sən hara, bu hara? Sən niyə girmisən bura? Bu deyir ki, biz gəlmişik Azərbaycanı, azad eləmişik, filan eləmişik. Nə azadlıq, mənim evimin içinə girmisən, özü atla girmisən və orada gülləliyir o. Və ondan sonra da özünü gülləliyir. Üç gündən sonra bu Qrab Nedelyanı deməli rəsmən dayandırdılar. Amma 70 il çəkdi. Bu qarət 70 il çəkdi. Və mən bir dəfə demişdim, siz də onu çox yaxşı yerində istifadə eləmişdiniz. Çox maraqlı bir rəqəmdir. Bu Sovet dövründə 1 milyard 200 milyon ton neft çıxarılıb. Bu rəsmi rəqəmdir. Və Azərbaycanda ona nə qaldı? Heç nə qalmadı. Və birinci bumdan bizim əldə elədiyimiz yalnız belə deyək, rəhmətlik Tağıyevin o binalarıdır və yaxud da onun ianələri nəticəsində yaranmış qəzetdir filandır və o ziyalı təbəqəsi ki, onu da qırdılar sonra. 1937-ci ildən o yana artıq heç bir deməli, xaricdə oxumuş bir ziyalımız qalmış. Azərbaycan milli ideologiyası xaricdə davam edətir. Bu başqa bir mövzudur. Bu Məmməd Əmin bəy dediyi o bir daha yüksələn bayraq, bir daha enməz həqiqətən çox böyük bir sözdür. Çox sadə bir sözdür, amma çox çəkili bir sözdür. Çünki milli ideologiya yaranırsa, artıq bir söz var, onu buna aid eləmək istəyirəm, cin şüşədən çıxır. Onu daha o şüşəyə geri gətirmək mümkün deyil. Və milli ideologiyamız yarandı. Bir millət-dövlət modeli oldu. Yəni, Azərbaycan Demokratik Cumhuriyyəti və yaxud da Azərbaycan Xalq Cumhuriyyəti dediyimiz bir azadlıq havasını yaşadıq, dövlət havasını yaşadıq və bu, baxmayaraq ki, 70 ildə Quzeyli Azərbaycanların, Quzeydəki bizim soydaşlarımızın beynindən, şuurundan çıxardılmağa çalışırdı. Amma nə o bayraq, nə o tarixi hadisə bizim şuurlarımızdan əlbəttə çıxartmaq mümkün olmadı və bugün rəsmən o deyilən o Respublika günü, hərçənd ki, məncə bunun da o adının dəyişməsi zamanı gəlib çatıb, bu bizim istiqlal günümüzdür, dövlət müstəqilliyi günümüzdür və bugün Quzeyli, Güneyli soydaşlarımız üçün fəxr eləyə biləcəyimiz eyni zamanda tarixi dərsləri olan bir gündür. Mən bir daha təkrar olaraq deyirəm, bu bir daha göstərir ki, Azərbaycan xalqı millət olmaq istədiyini ortaya qoydu. Bu əzmi sübut elədi və dedi ki, mən müstəqil olmağa layiq bir millətəm. Və məncə həmin dövrün, həmin tarixi hadisənin ən böyük dərsi elə budur. Məncə, Əhməd bəy, bu mövzu o qədər genişdir ki, o istənilən qədər danışmaq olar, amma məncə burada dayanmaq olar və sualınız əks fikirlər əgər deməli, telefonla olarsa, çox gözəl məncə bir söhbət alınar. Ən azından bu mövzu çox gözəl bir mövzudur. Mən də diqqət eləsəz, mən heç qarışmadım söhbətinizə, sadəcə istifadə elədik. Təbii ki, suallara və bu çox tariximizin ən önəmli bölümünün biri və ya birincisi olmasa da biri olduğuna görə çox mühümdür ki, soydaşlarımızdan da eşidək, birinci sualımız olacaq. Sayın Əsbəy, mümkün olsa biz 5 dəqiqəlik ara verək,
Aradan sonra yeniden sizinle birlikte olalım. Siz de hiç olmasa bir stekan suyunuz olsun. Sonra söhbetlerimiz ve suallarımız devam etsin. Hazmetenlerimiz bizimle kalın lütfen.